Retor, geleceğe seyahat. Salam, hər vaxtın xeyir olsun. Bildirmək istərdim ki, bugün Ərbaş Dövlət Yol Polisi İdarəsi Suraxan rayon Dövlət Yol Polisi İdarəsinin əməkdaşlarla birgə təmiz hava aylığına start verilib. Təmiz hava aylığı keçiriləcək bugün bu ərazidə. Təmiz hava aylığında keçirilməsində əsas məqsədimiz nəqliyyat vasitəsindən atmosferə atılan zərərli tullantıların qarşısının alınmasıdır. İndi hal-hazırda sizin nəqliyyat vasitəsiniz yoxlanılacaq ki, nəqliyyat vasitəsindən xaricə zərərli qazlar ixrac olunur yoxsa yox. Sənədləriniz qaydasındadır. Təqdim edin zəhmət olmasa. Hər vaxtınız xeyir olsun. Bildirmək istərdim ki, Baş Dövlət Yol Polisi İdarəsi Ekoloji və Təbii Səbiyyətlər Nazirliyi ilə birgə və Suraxana Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları birgə təmiz hava aylığı reydi keçirilir. Təmiz hava aylığı reydində keçirilməsində əsas məqsəd sizin nəqliyyat vasitəsiniz bu günləri yoxlanacaq. Nəqliyyat vasitəsindən xaricə artıq qazlar ixrac olunur yoxsa yox. Zəhmət olmasa sənədlərinizi təqdim edin və nəqliyyat vasitəniz yoxlanacaq. İstismarı sazdır yoxsa nasazdır? Navimax, sevdikleriniz daim yanınızda.